Sosial şəbəkələrdə canlı yayım açan hərbçilər ordudan xaric edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçuları Kiçik Çavuş Fərəcov Sənan Məhəmmədoğlu və əsgər Bayramlı Yusif Eldaroğlunun Müdafiə Nazirliyi rəhbərliyinin müvafiq əmr və sərəncamlarına zidd olaraq xidmət zamanı smartfon tipli telefondan istifadə etmələri və xidmətə aid foto, video görüntüləri şəxsi sosial şəbəkə hesablarında paylaşmaları aşkar edilib. Kiçik Çavuş Sənan Fərəcov və əsgər Yusif Bayramlı xidməti uğursuzluğa görə ordu sıralarından çıxarılıb. Bildirilib ki, ordu mənsublarına yaraşmayan hərəkətlərlə hərbi etika qaydalarını, eləcə də mobil telefonlardan istifadə zamanı nizamnamələrin tələblərini və müvafiq əmirləri kobud şəkildə pozan hərbi qulluqçular barəsində bundan sonra da ciddi tədbirlər görüləcəkdir deyə məlumatda qeyd edilib.